100 manatlıq kağız pul nişanı iqtisadiyyat və inkişaf mövzusuna həsr edilmişdi. Pulun ön tərəfində ölkənin inkişafını xarakterizə edən memarlıq nümunələri Azərbaycan manatının və iqtisadi artımın simvalları təsvir olunmuşdu. Pulun arxa tərəfində Azərbaycanın xəritəsi və ənənəvi Azərbaycan xalqçasının səciyyəvi naxışları çap edilmişdi. İndi isə 100 manatlıq kağız pul nişanının mühafizə elementləri ilə tanış olaq. Pulun ön tərəfində yerləşən mühafizə elementlərindən biri gizli rəqəmdir. Pulu şaqlı istiqamətdə hərəkət etdirdikdə sol aşağı küncdə rəngi tünd qırmızıdan yaşıla dəyişən möcüzəli rəqəm görünür. Pulu işığa doğru tutduqda sol tərəfdə yerləşən su nişanı, işıqda görünən nominal və manat sözünü görə bilərik. 100 manatlığın ön tərəfində böyüdücü ilə görünən xüsusi dəqiq çizgilər və mikromətn yerləşmişdir. Pulun sağ aşağı küncünə baxdıqda nominalın əsas dizayn mövzusuna uyğun olan holoqrafik nominalı görmək olar. Ön tərəfdə yerləşən əsas elementlərdən biri də qabarıq şəkildə hiss olunan reliyevli nominaldır. Pulun ön tərəfinə diqqətlə baxsaq, yuxarı hissədə mürəkkəbsiz çap olunmuş MB yazısını görmək olar. Bu yazı eyni zamanda digər nominallardan fərqli olaraq rəngini dəyişən yeni, gizli mühafizə elementi kimi əks olunmuşdur. Ultrabənövşəyi işıq altında 100 manatın ön tərəfi ekrandakı kimi görünür. 100 manatın arxa tərəfində üzərinə manat yazılmış metal sap yerləşmişdir. Pulu üfüqi hərəkət etdirdikdə iki rəngdən ibarət Seyrli xətlər görə bilərik. Burda həmçinin mikromətin, xüsusi təgig çizgilər və surət çıxarmaya qarşı xüsusi xətlər mövcuddur ki, bu da pulun həqiqiliyinin tanınmasında əhəmiyyətli rola malikdir. Ultra bənövşəyi işıq altında 100 manatın arxa tərəfi ekrandakı kimi görünür. Pulun ölçülərinə gəldikdə isə uzunluğu 155 Ən isə 70 mm təşkil edir.